cərdəsinə qoyub bizim kimi o cavanlar Allah dünyamızı əmin eləsin. Və Allaha məxsus bir neçə müqəddəs günlər var, müqəddəs bayramlar var. 12-sini deyəcəm. Biri Ramazan bayramıdır, onun sahibi var. Allah Teala deyir ki, İsmail qurbanı. Ancaq Ramazan bayramı gəlir. Allah Teala deyir ki, o mənə məxsusdur. O mənə məxsusdur. Heç kim bilmir ki, onun yaranma tarixi nədir. Allah Teala Quran-ı kitabda bunu göstərir. Və biri də Noruz bayramıdır ki, deyir ki, o gündə mənə məxsusdur. Bunun da tarixin, hamı özünə tarix çıxır, öz millətinə, öz yerinə, obasına deyir, Noruz bayramı mənimdir. Ancaq Noruz bayramı, Allah Teala deyir ki, o Noruz bayramı mənədir, mənə məxsusdur. Və bu günə xatir Allahdan arz edirəm ki, orada oturan ana bacılar var, bu gənclər var, Allah subalara toy qismət eləsin. Əziz gündüyü qoy günə o bəzənən xonçaları İslam əlinin qız evinə aparsınlar. Qız evi, oğlan evinə xonça qabağı deyirlər, bizdə belə bir adət var, onu qaytarsın. Ona görə mən Allahdan arz edirəm ki, kimin nə xoş arzular varsa, o arzular həyata keçsin. Və özümə borc bildim ki, bayaqlar dedilər ki, Həsən müəllim bura gəlir, Həsən gəlir bizim tədbirlərdə iştirak edir. Əvvəli bir əzəli və əbədi bir millət. Bunu Allah rəhmət eləsin cəmi ölənlərə böyük Atatürk deyir. Biz həmişə Türkün kədəri bizim kədərimizdir, Azərbaycanın kədəri bizim kədərimizdir və sevinci də şərikdir, ortaq. Və bunu da son illər Allah rəhmət eləsin Ulu Öndər Heydər Əliyev bu ənənəni davam elətdirdi. Bu günləri ölkə rəhbəri Cənab İlham Əliyev tərəfindən bu davam etdirilir. O günləri bilirsiniz ki, o Türkiyədə məlum hadisə baş verən günlərdə Erdoğan Gəncəyə gəlməliydi. Belə bir səfər nəzərdə tutulmuşdu. Ancaq Türkiyədə hadisə olan zaman Cənab Prezident getdi Türkiyədə o demək başsağlığı vermək üçün. Nəinki telefonla getdi Türkiyədə iştirak elədi. Bunun hər birimiz bariz nümunəsin şahidliyini görmüşük. Türkiyə həmişə Azərbaycanın yanında olub, Azərbaycan həmişə Türk qardaşlarının yanında olub. Ona görə də bir əzəli, əbədi, biz dostuq, qardaşıq, qanı bir, dili bir, dini bir insanları. Ona görə də bu ənənə davam eləməlidir və burada oturan gənclər də bu ənənəni davam elətdirməlidir. Mən yenə də bu əziz gündə bütün elimizə, obamıza, bax belə bayram günlərini arzu edirəm. Qoy həmişə çal-çalır olsun. Burada o balaca bala, qız bala, o şiir dedi, erməni haqqında dedi, qaytar torpağımı. İnşallah Allah Teala'nın qüdrəti ilə, Cənab Prezidentin yerdə apardığı siyasət ilə Allah cəmi şəhidlərə rəhmət eləsin. Onların qanı yerdə qalmayacaq. İnşallah biz Qarabağ torpağın əldə eləyəcəyik. Qarabağ torpağın inşallah o mənfur qonşularımızdan inşallah alacaq. Buna tam əminəm. Allahın köməli ilə gün o gün olsun ki, gələn illəri bu Əhmədabaddan folklor qrupun və bir neçə axsaqqalara Allah ömür versin, bərk durun. Deyək ki, Qarabağa gedirik, orada bayram tədbir. Bir daha hamınızı təbrik edirəm. Uzun ömür, can sağlığı, xoşbəxtlik arzu edirəm. Və imkanınız yetişdiyimə görə də oynaya da bilirsən. Qol qaldırasın bayram günü. Ona görə də daimin baş üstün. Hürmətli şənlik iştirakçıları, hamınızı hürmətlə salamlayıram. Bugünkü şənliyimizə uzaqdan gələn qonaqları da xoş gəlmişsiniz deyirəm. 21 Mart bütün müsəlman aləminin bayramıdır, Noruz bayramıdır. Noruz demək yenilik, təmizlik deməkdir, xeyir, bərəkət ayıdır. Allahdan arzu edirəm ki, 2016-cı il xeyir, bərəkət ayı günü olsun. Cəmaatımız, xalqımız firavan yaşasın, ölkəmizdə sülh, əmin amanlıq olsun. Ölkəmizdə sülh, əmin amanlıq olsun. Allah ölkəmizi qorusun, başda cənab prezidentimizi qorusun.
olsun, bereketli olsun. Hamının Nowruz Bayramını tebrik eyleyelim. Sağ olun. Aziz Əhmədovadlılar, çok hörmətli qonaqlar, müəllimlər, müəllimələr, uşaqlar, aziz aqsaqqallar. Bugün çok möhtəşəm bir gündür. Bugün bütün müsəlman dünyasının yeni il kimi qeyd etdiyi, əslində bütün planetin bayramı olan Novruz bayramını qeyd edirik, Novruz bayramı ərəfəsində görüşürük. Bu münasibətlə sizin hər birinizi təbrik edirəm. Yeni ildə, yeni mövsümdə sizə ruzi, bol qazanc, xeyir bərəkət arzu edirəm, əmin-amanlıq arzu edirəm və arzu edirəm ki, cənab Həsən Həsənov növbəti gəlişlərində kəndimizdə növbəti infrastrukturların açılışında iştirak etmək üçün gəlsin. Çox sağ olun, bir daha sizləri təbrik edirəm. Allah neçə neçə belə bayramlara can sağlığıyla, gönül xoşluğuyla, el öbəyle tatlısın. Amin. İstərdim bu gözəl ansamblı sizlərə təqdim edeyim. Bugün sizin qarşınızda gözəl çıxışlarıyla Günaydın ansamblının üzvləri burada iştirak edirlər. Bədii rəhbəri İkram müəllim, gözəl aparıcılarımız bizim Nərgiz Əhmədova, Müzəffərova, Mədinə hanım bunlar bugünkü məclisimizin aparıcılarıdır. Gəlin onları bir gözəl gürültülü alqışlarınızla alqışlayaq və mikrofonu estafeti olaraq verək. Çox sağ olun. Və mən fürsətdən istifadə edib, mən hər iki məktəbin rəhbərinə öz mədəniyyət işləri adından, şəxsən öz adımdan dərin minnətdar və təşəkkürümüzü bildirir. Nəsibə müəllimə, Aydın müəllim sizlərə ki, bu şagirdləri bizə, biz istəyən vaxtı onlara icazə verirsiniz. Bu gözəl tədbirlərdə bizim köməyimiz olursa. Çox sağ olun. Çəməniniz nə xoş gəlir bahara, ruzili səməniniz. Əziz bayram iştirakçıları, Novruz bayramının rəmzlərindən biri olan Bahar qızını səhnəyə dəvət edirik. Baharam, elim
Ben Baharam, yurdumuza gelmişim. Ruzi bereket ile karşınıza gelmişim. Elimde var semeni, bayramıza gelmişim. Ben gelişimle halkımıza, elimize, obamıza ruzi bereketle beraber sevinçle getirmişim. Ben gelende torpak oyanır, yaşıla bölünür çemen dağ meşe. Oyanır yuhudan nergiz benövşe. Karan kuşlar yuva kurur, bülbüller ceh ceh vurur. Gelir bahar bayramı, şenlik eylesin hamı. Ben de baharın güzel su, ob, külek, torpak, yer çerşembeleri ve Müslümanların büyük bayramı olan Novruz bayramı ile şenlik getirmişim. Novruz bayramı onunla güzeldir ki, semeniler göğerir, tongallar galanır. Semeni elinde kız gelin, honça tutan nereler, keçel bir oyun eyler, kösanın toyun eyler, şenlik eyle irhamı, bu güzel dövranı. Hoş dövranda yaşamak kısmet olubdur bir de, yaraşırız anamız, sevimli ülkemize. Ben de bu güzel bayram münasebetiyle sizi samimi gönülden tebrik edin, sizlere uzun ömür, can sağlığı arzu edirəm. Bu tedbirin, bu bayram şenliğini təşkil edən təşkilatçı rəhbərlərə və iştirakçılərə çox sağ ol deyirəm. Bir daha Novruz bayramınız mübarək. Deyir ki, müəllim vəzifəsindən yüksək vəzifə yoxdur. Nəzər salaq gələcəyə keçmişə, bəxş edibdir hər yetənə bir peşə. Böyük aqillər də deyib həmişə, ən yüksək şərəfli addır müəllim. Gürültülü alqışlarınızla Əhmədabad kənd ümumi orta məktəbinin direktoru, şagirdlərin sevimlisi, həmçinin xarici dil müəlliməmiz Nəsbə xanım Bağırovanı öz ürək sözlərini demək üçün səhnəyə dəvət edirik. Teşekkür ederim. Hürmetli konaklar ve tedbir iştirakçıları. İcazə verin ilk önce ben sizin her birinizi selamlayıp ve size hoş gelmişsiniz deyim. Bugün məlumdur ki, nəinki Əhmədabad kəndində, o cümlədən Respublikamızın hər yerində və xarici ölkələrdə 20-21 mart Bahar bayramının gəlişini, Novruz bayramını təntənəli surətdə qeyd edirik. Düşünürəm ki, qeyd etməliyəm ki, biz bu bayramın dövlət səviyyəsində qeyd olunmasına görə ölkəmizin ex-prezidenti Ulu Öndərimiz Heydər Əliyev cənablarına minnətdar olmalıyıq. Ona görə ki, məhz ölkəmizə qayıdışından sonra bizim dinimiz, dilimiz və eyni zamanda milli adət-ənənələrimizi yaşadan bayramlarımız dövlət statusu almışdır. Və bu günləri Novruz bayramının qeyd olunması ilk öncə məlumdur ki, 15 mart 2016-cı il tarixdə Sabirabad rayon icra hakimiyyətinin başçısı Cənab Nazim müəllim İsmailovun səyi nəticəsində, rəhbərliyi nəticəsində xarici qonaqlarımızın təşrifi ilə rayonumuzun ən gözəl dilbər gülşərələrindən biri olan Ana Kür çayının sahilində biz geniş dövlət səviyyəsində qeyd etdik. Bugün isə əziz bizim Əhmədabad sakinlərimiz, qonaqlarımız sizinlə hər il olduğu kimi bu gözəl, möhtəşəm Bahar bayramını qeyd edirik. Məlumdur ki, Bahar bayramı təbiətin oyanması və yeni ilin, yeni həyatın başlanğıcı deməkdir. Bugün biz, mən deyərdim ki, dünyanın ən xoşbaxt xalqıyıq. Ona görə ki, bizim ölkəmizin başında möhtərəm prezidentimiz İlham Əliyev cənabları durur və onunla çiyin-çiyinə bizi bütün dünyada beynəlxalq nüfuza malik olmağımızı, ən yüksək arenalarda inkişaf etmiş ölkələr sırasında ən gözəl layihələrə uğurlu mühür vuran bizim ölkəmizin birinci xanımı, Azərbaycanın lidisi, Azərbaycan
millet vəkili və eyni zamanda UNESCO və İSESCO-nun xoşməramlı səfiri və mən deyərdim ki, Azərbaycanda keçirilən ilk Avropa oyunlarının təşkilatı sədri və bir çox yüksək titullara malik olan bizim gözəl Mehriban xanımımıza minnətdarı. Gəlin onu alqışlayaq. Çox sağ olun. Mən fürsətdən istifadə edərək qeyd etmək istəyirəm ki, Novruz bayramının gəlişi bin bərəkət məhsuldarlıq rəmzidir. Mən sizə nə arzulardım? Mən sizə və o cümlədən ölkə rəhbərlərimizə, rayon icra hakimiyyəti başçısına, kənd icra nümayəndəsi və bütün rəhbərliyə öz dərin minnətdarlığımı bildirirəm ki, bu günləri bu gözəl məclisdə bizim ağsaqqallarımız iştirak edir. Gənclərimiz, cavanlarımız, körpələrimiz, hamımız həmrəyik. Qeyd eləməliyəm ki, bu ənənə Həsən müəllim qeyd etdiyi kimi illərdir ki, bu tamam edir və bu bizim Əhmədabad xalqının mehribançılığı səmimliyindən irəli gəlir. Mən bir daha sizə bu əziz bayram münasibəti ilə orduda xidmət edən əskərlərimizə can sağlığı və sizə firavan Novruz sevincləri arzulayıram. Ən böyük arzum budur ki, gün o gün olsun ki, yaxın gələcəkdə İşğal olunmuş 20% torpaqlarımız sülh yoluyla geri qaytarılsın. Bir daha bayramınız mübarək. Təşəkkür edirəm. Hörmətli iştirakçılar, çıxış edir Səmeli Rəqs qrupu və oxuyur Elnur Aslanov. Thank you.
Hörmətli qonaqlar, bizim bu gözəl bayramımızı təbrik etmək üçün səhnəyə Axısqa Türk Vətən Cəmiyyətinin sədri Bayram Şəhriyev cənablarını dəvət edirik. Əziz və hörmətli qonaqlar, kəndimizin cəmaatı, ağsaqqallarımız, ağbirçəklərimiz, qızlarımız, gəlinlərimiz, bacılarımız. Sizin hamınızı bu gözəl şənlik münasibəti ilə ürəkdən təbrik edirəm. Can sağlığı uzun ömür arzulayıram öz adımdan və Azərbaycanda fəaliyyət göstərən Axısqa Türkləri Vətən İctimai Birliyinin rəhbərliyi adından bütün kənd cəmaatımızı, Azərbaycan xalqının Novruz bayramını ürəkdən təbrik edirəm. Gün o gün olsun ki, gələn Novruz bayramımız bizim Axısqamızda, Qarabağımızda qeyd eləyək. Hamının bol, ruzi, bərəkətli ili olması üçün Allahdan arzu edirəm bu gözəl gündə. Gələcəkdə daha gözəl günlər, daha xoş günlər görəsiniz. Hamıya uzun ömür, can sağlığı arzu edirəm. Çox sağ olun. Alqışlarımızla səhnəyə Kənan Həmzəyevin ifasında bir çəm mahnı.